geopolitikçiki pasleste razvala Sovetskova Soyuzu. Türkiye heç vaxt gizlətməyib ki, Dağlıq Qarabağda Azərbaycanı dəstəkləyir. Bu isə SSR-nin süqutunun geosiyasi nəticəsidir. Hazırda yaşadığımız hadisələrin uzun illərdən bəri şahidiyik. Mən nəyi nəzərdə tuturam? Azərbaycan müstəqil və suveren dövlətdir. Azərbaycanın özünə müttəfiq seçmək hüququ var. Özü necə bilirsə, kim ona mane ola bilər ki? Bu birincisi. İkincisi isə, mən artıq demişəm ki, hətta Ermənistan Qarabağın müstəqilliyini tanımadı. Bu, beynəlxalq hüquq nöqtəyi nəzərində nə deməkdir? Bu, o deməkdir ki, Azərbaycan özünə məxsus torpaqları qaytarır. Bütün dünya ictimaiyyəti də bu torpaqları Azərbaycanın ərazisi hesab edir. Ona görə də onun ixtiyarı var ki, ona kömək edən müttəfiq seçsin. Yeri gəlmişkən, Türkiyə əvvəldən Qarabağ məsələsinin tənzimlənməsi üzrə ATƏT-in Minsk qrupunun üzvü olub. Odur ki, Türkiyə tənzimlənmə üzrə Beynəlxalq İnstitutun Beynəlxalq mexanizmində daxilində olub. Türkiyə изначально была членом Минской группы ОБСЕ по карабахскому урегулированию.